O iddiadan var. Bir dini kişi olsa, mələ onsuz da kişiyəm də. Sadəcə mən bir şey deyirəm ki, mən kişiyəm. Sadəcə siz mən belə saçlı, makyajlı görürsünüz. Amma valla, mən kişi kimi bir şeyəm. Mən hər gün kişiyəm, mən bir gün kişi deyiləm. Qızlar belə eləyin, qız olsaydım belə eləyərdim. Qızlar belə... Müğənnə olmazdı. Aktrisa, model heç olmazdı. Aha, nə çatın sual verdiniz? Bu qadın elə bir salona girir, əynini geyinir, 6 saat gedir. Bir günlük qadın olmaq maraqsız deyə. Gəzərdi. Vallahi mən elə kişi də olmasam, elə kişinin işini görürəm. Bir günlük nədir, mən ömürlü yerə bir, bir kişi kimi. Bir günlük qadın olsaydım, bu qadınların çəkdiyi əziyyəti qayıdıb kişi olan kimi hamıya çatdırardım. Şəhsəpadomu, fikirləşim. Əslində, elə bütün şu işlərini görürəm. Dava eləyərdim, belə möhkəm dava. Allah eləməsin. Yəni, kifayət qədər var elə insanlar, amma nə lazım elə, ehtiyac duymuram buna. Ay, nə gözəl sualdır. Pullu kişiyəm, yoxsa pulsuz kişiyəm? Yəni, gəzərdim, tozardım, bütün günü veylənərdim boş-boş. Yəni, nə bilim, mənə baxan olmazdı, sataşan olmazdı, söz atan olmazdı. Yəni, kişi kimi yaşayardım. Bir günüm olsaydı, bir gün kişi olsaydım, əsr kişi kimi yaşayardım. Kişi olsaydı, nə necəydin, nə seks yapardım. Ehtiyac yoxdur nəsə eləməyə. Maşallah olsun, kişilərimiz nə lazımdırsa eləyir. Qadınların xətrinə də deyirlər, lazım olanda sözlərimdirlər. Doğrudan istəməzdim onu. Valla, heç bir zaman bu haqda düşünməmişəm. Yəni, ehtiyac yoxdur. Ooo, 100% bir qadını, xoşbəxt bir qadını eləyərdim. Elə sual verdim, təkərə düşdüm. Ailəmin arxasında durardım. Yaxşı işlər aşırdardım, nə bilim, əsr kişilik eləyərdim. Belə qardım qarşıya-qarşıya, yoldan keçən bütün qızlara ilişərdim. Əsas məsələ, belə ilişib qəşəng-qəşəng hərəkətlərlə də öz xoşuma gəldiyini hiss elətdirərdim. Sonra gedərdim, səhərdən axşama gedərdim, içərdim, heç nəyə vecim almazdım.